Son zamanlar mətbuatda və sosial şəbəkələrdə süpürgəçi qadınların vəziyyətindən halı olmuşduq. Gördüyümüz kimi süpürgəsinin biri əli sınıq halda işə çıxır, birini də yolda maşın vurub öldürür. Ancaq onların nə iş rejimi ilə, nə də həyatlarının sığortası ilə maraqlanan bir kəslə rastlaşmadıq. Biz də JEK və bələdiyyə işçilərinin sağlamlıqlarının sığortası icbari sığorta ilə bağlı müvəkkil hüquq mərkəzinin sədri Səməd Vəkilovdan açıqlama aldıq. Geniş ictimaiyyətin deməli, marağına səbəb olmuş xadimətçilərin birinin ölümü ilə bağlı məsələ bu sahəyə marağı olan marağı artırıbdır və bildiyiniz kimi bələdiyyələr və bələdiyyə işçiləri, bələdiyyədə daha doğrusu təmizliyə baxan işçilərin, bələdiyyə işçiləri, bələdiyyələrin statusu haqqında qanun var, o qanuna görə. O qanuna görə ümumi şəkildə işçilərin deməli, sosial təminatı, təhlükəsizliyi, bunlar hamısı ümumi qanunvericiliklə tənzimlənir. Ancaq bələdiyyə haqqında qanunda deyilir ki, bələdiyyə istədiyi şəkildə özü də əlavə imtiyazlar verə bilər. Yəni, onlara heç bir məhdudiyyət yoxdur. Bələdiyyənin bu mənada, yəni bələdiyyə daha yəni özünü idarə qurumu kimi işçilərə istədiyi bir əlavə imtiyazlar verə bilər. Onların əmək hüquqlarının təmin olunması ilə bağlı, təhlükəsi ilə bağlı istədikləri bir məsələdə, yəni onlar sərbəstdirlər bu barədə, sərbəstdirlər. Qaldı ikinci bir tərəf ki, mənzil istismar sahələrinin nəzdində olan xadimələr və yaxud ki, deyək ki, ayrıca bu idarələrin tərkibində olan xadimələrin təhlükəsizliyi və əmək hüquqlarının qorunması. Xüsusilə bu məsələyə diqqət yetirmək lazımdır ki, təbii ki, tibbi sığorta çox vacib məsələdir və onların çox yəni formalaşmış terminologiyaya görə həyat sığortası deyirlər. Hətta biz başqa ölkələrə gedəndə bilet alanda bizə məcbur edirlər ki, gedib tibbi sığorta olunaq, həyat sığortası. Yəni bu dünyada geniş yayılmış bir sahədir. Mən bildiyimə görə Azərbaycanda daha çox ancaq neft şirkətində işləyən işçilərə tibbi sığortalanırlar və onlar sığorta olunduqlarına görə müəyyən həm neftçilər xəstəxanasında və digər xəstəxanalarda müəyyən bir deməli neft şirkətinin hesabına güzəştli şərtlərlə müalicə də olunurlar. Yəni hələ onlar əvvəlcədən deyək ki, istehsalatda xəsarət almamışdan gedib müayinə olunmaq imkanları var. Ancaq ki, təhlükəsizlik məsələsi belədir ki, o deyək ki, küçələri süpürən xadimələrin təhlükəsizliyini təmin etmək üçün hökmən onların əmək münasibətlərinə ciddi diqqət yetirilməlidir. Əmək münasibətlərində onların deməli əməyin mühafizəsi ilə bağlı onlara təlim də keçirilməlidir, əmək mühafizəsində nəzarət eləməlidir, onların rəhbərliyi, bir qadirləri. Amma təəssüf ki, əmək mühafizəsi demək olar ki, bu sahədə diqqətdən kənarda qalıbdır və onun nəticəsi çox acınacaqlı oldu. İnsan o xadimənin həyatını itirməsinə səbəb oldu və bu məsələni diqqətdə saxlamaq, əmək mühafizəsini təmin eləmək üçün deməli, o xadimələrə həm təlim keçmək lazımdır, həm daha da gücləndirmək lazımdır. O, onlara nəzarət edən bir qadirlər onların əmək mühafizəsinin qarşısında qalmalıdır. Və siz o tipli işlərlə məşğul olan şəxslərin ən çox diqqəti cəlb edən o iki pozuntu daha çox cəlb edir. Bir əmək mühafizəsi, bir də onların deyək ki, iş vaxtından artıq işləməsi. Yəni bu məsələlər təbii ki, işə götürənin deməli səlahiyyətlərinə aid məsələdir. İşə götürənin vəzifəsidir ki, onların hüquqlarını təmin eləsin. O cümlədən siz gedib monitoring aparsanız, məlum olar ki, bunların heç əmək mühafizəsi deyilən bir şeylə heç əlaqəsi yoxdur. Əmək mühafizəsi deyilsən, heç başa düşməzlər ki, nədən söhbət gedir. Amma əmək mühafizəsi məhz bu tipli məsələlərə həsr olunur və onunla bağlı əmək qanunvericiliyi deyir ki, hökmən əmək mühafizəsinə baxan həm bir işçi olmalıdır, həm də ki, onunla bağlı ardıcıl olaraq deyək ki, təlimlər keçirilməlidir, jurnallarda, kitablarda qeydiyyatlar aparılmalıdır ki, həmin işçilər bu sahədə məlumatlandırırlar.